saymaq olmaz. Bugünkü materialımızda da məhz bu məsələyə, Şəkidəki vəziyyət və mübarizə üsulları ilə bağlı mütəxəssis məsləhətləri ilə tanış olacaqsınız. Təbii ki, az sonra. Buyurun, söz sizinlə. Təşəkkür edirəm. Şamaxıda baş verən torpaq sürüşməsi daha bir kənd yolunun uçmasına səbəb olub. Ötən ay qarın yağması nəticəsində dağ kəndlərindən olan Pirqulu Dəmirçi yolu sürüşməyə məruz qalıb. Yolun üzərində olan 4 sürüşmə zolağında aktivlik müşahidə olunur. Qarlı şaxtalı havalarda bir müddət rayon mərkəzi ilə əlaqəsi kəsilən Dəmirçi kəndində qarın əriməsi sürüşmələrə səbəb olub. Təxminən sürüşmənin baş verdiyi ərazi 25-30 metrə yaxındır, dərinliyi isə 2 metrdən çoxdur. Yolun meşə zolağından keçən hissəsində, eləcə də kəndin yaxınlığında torpaq uçqunu qeydə alınıb. Həmin ərazidə insanların həyatı təhlükə qarşısındadır. Bu qışın yağıntılarla əlaqədar olaraq, bizim yollarda meşə zolağında bir neçə yerdə sürüşmələr vardır. Təxminən mən 3 yerdə müşahidə eləmişəm. Sürüşmə var. Biz Dəmirçi kəndinə hal-hazırda gedirdik. Kəndin girəcəyində də yol uçub, meşə zolağında da yəni bir uçurlar var. Bir yekə daşlar tökülüb yolun qırağına. Sürüşmənin baş verdiyi ikinci ərazim meşə zolağından düşür, qayadan qopan iri daşlar avtomobil yoluna dönülür. Bu da bu istiqamətə hərəkət olan sürücülərə mane olur. Hazırda uçqunların nəticəsi aradan qaldırılır. Sözü gedən ərazidə Şamaxının Dəmirçi kəndi ilə İsmayılının Lahıç qəsəbəsini birləşdirən yeni yolun salınması məqsədi ilə də işlər aparılır. Bu yol sözü gedən istiqamətdə gediş-gəlişi asanlaşdırmaqla yanaşı, turizm marşrutu kimi də istifadə olunacaq. Gülgəz Mustafayeva, Rəşad Aydın, Cavanşir Seyfəddin oğlu, Şamaxı. Ötən gün Şəkidə havanın kəskin dəyişməsi ardından dolunun yağması fəsadsız ötüşməyib. Elə martın ilk günlərində güclü göy gurultusu, şimşək çaxması bəlkə də bir çoxları üçün gözləyib.